Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyicilərimiz. Bugün sizi yeni satışa çıxarılmış belə bir gözəl, xarici görünüşə malik olan həyət evimizlə tanış edirəm. Qeyd edim ki, evimiz tikilişi tam qoşaddaş və əlavə üstündən əlavə olaraq kəmər fırlanılıbdır. Tikiliş keyfiyyətinə söz ola bilməz. Həyət yanı sahəsi də ki, maşallah olsun, baxın, bir 3-4 maşın beləsinə saxlamaq olar. Evimizin ön hissəsində də, yəni bu hissəsində də yetəri qədər geniş bir həyəti var. Evimizin istidilməsi üçün kombi sistemi burada quraşdırılacaq. Sənəd, kupca, kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya. Baxın, belə bir geniş, hündür zizləmsi var. Həyətin tametidir, döşənilibdir, su xəttidir, çəkilibdir, su trapı qoyulub hazır, mərkəzi, kanalizasiyadır. Keçək evimizin iç təqdimatına. Qeyd edim ki, evimizə qalxan pləkənlər ağlay, daşlarla döşənilibdir. Evimizdə təmirə aid son tamamlanma işləri gedir və qapı və divar kağızlarının qoyulması qalıb ki, bunu da müştərilər öz zövqləri ilə seçə bilərlər. Baxın, belə bir geniş qonaq otağımız var. Mətbəximiz. Qeyd edim ki, döşəmə taxtadan istifadə olunubdur. Yataq otaqlarımızın da kvadratı geniş. Hər bir pəncərəsi, gün görən pəncərəsi var. Gördüyünüz kimi. Qiymət 52 min manatla təklif olunur. Real alıcıya razılaşma olacaq. Ətraflı məlumat üçün 070-330-90 və yaxud 055-558-51-58 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Qeyd edim ki, evimiz Abşeron rayon Masazır qəsəbəsində yerləşir. Xarici görünüşüm bir daha bu formada göstərirəm.